Bir daha salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Gəlmişik Mingəçevirə və Mingəçevirdə sözsüz ki, sakinlərə tap, gətir demək istəyirik və çox asan, hər kəs bizdən 50 manat qazana bilər. Verdiyim sualın cavabını kimsə bilsə adını demir, 5 dəqiqə tapır, gətirir və tam olaraq 50 manat qazanır. Salam əleyküm. Necəsiz? Sağ ol. Baxmısınız verişə? Ümumiyyətlə, necə çətindir, asandır? Asandır, çətindir, yox. Asandır. Asandırsa, necəsiz? Sizlə oynayaq? Oynayaq. Adınız necə oldu? Adım Əhməd Şəmşir. Şəmşir müəllim deyir ki, asandır oynamaq. Əgər asandırsa, mən də deyirəm ki, gəlin, oynayaq, görək. Siz 5 dəqiqə ərzində mən verdiyim sualın cavabını tapıb gətirə bilirsiniz, yoxsa bilmirsiniz? Baxın, suala da asan da olsa. Asan da olsa. Bəli, nə oldu? Deyir də asandı. İndi deyir asan da olsa. Əgər 5 dəqiqə verdiyim sualın cavabını tapıb gətirsəz, 50 manat sizindir. Amma şərtlərimizə düzgün əməl eləməklə. Çətin sual verim, asan sual verim. Yox, çox çətini vermək. Çox çətini verməyim. Yaşıma, başıma görə verməyim. İlk növbədə sizə mən şərtləri deməliyəm, bu mənim borcumdur. Sizə verdiyim sualın cavabını bilsəz, adını demirsiz, adını mən götürəndən sonra deyə bilərsiz. 5 dəqiqə ərzində tapıb gətirməlisiniz, öz cibinizdən pul verib ala bilmərsiniz, kimdənsə xahiş eləməlisiniz, o alsın, versin, sizə gətirəsiniz. Burada olan insanlardan heç kim sizə kömək eləyə bilməz. Çətin deyil ki? Hə? Yox. Əgər, baxın, burada vaxt sıfırdır, vaxt sıfırdır və biz sizə 5 dəqiqə vaxt verəcəyik. Diqqət! Hər şeyi bir-bir yak, asabi hallərə gərək yox. Kameradı o, yoxsa otosu. Toto, ama bu varsa da mangal atacaklar sizi, değil mi? Əlim var, xeyir var. Nə vaxtdan sarımsaq yiyəndə adamın ağzını suya axır? Elə isə sual gəlir. O nədir ki? Bax, belə olur, onun üstündə qabıqlar var və özü bir neçə hissiyə ayrılır. Onu yiyəndə deyirlər, çox pis dadı var. Onu sirkə eləyirlər, onu belə xırda-xırda eləyirlər, sirkə ilə qarışdırırlar. Nəsə, yiyəndə onu tökürlər üstünə belə. Necədir? Bildin söhbət nədən gedir? Sən qansın, ağzım sulanır. Bildiniz söhbət nədən gedir? Əgər bildinizsə, 5 dəqiqəyə tap, amma bir az ucadan danışaq ki, səsin də yazılsın kameraya. Yaxşı? 5 dəqiqəyə tap, gətir, vaxt getdi. Bəli, vaxt getdi. Qıraqdan heç kəs adını deyə bilməz. Sağ olun, sağ olun, sağ olun. Tam sakitlik. Heç kim kömək eləyə bilməz. Bəli, sarımsaq. Mən hamısını izlə, özlə deyək ki, başa düşdüm. Başqa şey gətirsə, o mənim günahım deyil. 5 dəqiqə niyə gətirmir ki? Niyə gətirmir ki? Amma əsas odur ki, şərtlərimiz var, şərtlərimizə də əməl eləmək lazımdır. Çünki elə belə daha nə oldu? Yoxdur.
Kapıra bağladı. İştirakçımız dedi ki, başa düşdüm, görək bizə nə gətirir. Özü də mən deyirəm, bilir, deyir ki, sən danışırsan ağzımın suyu axır. Nə vaxtlar sarımsaq yiyəndə adamın ağzının suyu axır? Yox. Nə vaxtdan deyirəm adamın ağzının suyu axır sarımsaq yiyəndə? Necə? Həngəl deyib yağın çolpalı. Bəli, yeməyi yadına salıb. Bəli, bəli. Ola bilər. İştirakçımızın hal-hazırda 1 dəqiqə 25 saniyəsi geridə qaldı, vaxt gedir və bizə lazımdır ki, sarımsaq gətirsin. Adı nə idi o qardaşı? Şəmşir. Hara istəyir getsin, 5 dəqiqə gəlsin amma. İştirakçımız gəlir, əziz tamaşaçılar. Vaxtını da indi saxlamalıyam. Heç kim danışmır. Stop, vaxtı saxladım. Vaxtı saxladım. Necə getdiniz, gəldiniz? Çətin olmadı ki. Tam sakit. Dayı, sizlə oynamaq istəyirdim, amma oynamayacağım. Çünki demişəm ki, sakit durun. Qardaş, sən gəlmişsən 3 dəqiqə 3 saniyə. Və mənə elə gəlir ki, çox yaxşı vaxta gəlmirsən. Aral diyanaq. Ay, sağ ol, qardaş. Allah köməyin olsun. Nə gətirmişsiniz? Tam sakitliyik. Bunu belə yumru olur, üstün qabığı olur, dənə-dənə olur. Bu dənə-dənədir, yoxsa? Və onu sirkiyə tökür, onu belə tiyorkadan belə keçirir, əxirdə-əxirdə belə əzirlər. Dediniz, başa düşdüm. Dedim, ağızdan pisi gəlir onu yiyəndə. Yox, ağızdan pisi gəlir yiyəndə. Mən sarımsaq demişdim sizə. Limonu nə vaxtdan? Mən sıxırlar deməmişəm. Mən demişəm, o belə yumru olur. Dənə-dənə olur belə. Düz demişəm o sözləri. Bunun dənə-dənə olan yerini göstər mənə. O mənim problemim deyil, o sizin probleminizdir. Siz 3 dəqiqə, 3 saniyə sualımızın cavabını səhv gətirdiniz və 50 manat qazanamadınız. Yax, yax, bu sizə qalsın. Yox, gət, dalaşmayaq, bu sizə qalsın. Sizə qalsın. Siz 50 manat qazana bilmədiniz, təəssüflər, təəssüflər. Təşəkkür edirəm sizə müəllim, minnətdaram. Növbəti, sağ olun xanım, sağ olun, var olun, Allah kimi əviz olsun. Və biz, yox, bir dəqiqə, mən hər kəsdən xahiş edirəm, heç kim mənə deməsin ki, mən oynayım. Çünki özüm baxım, özüm seçim və oynayaq, oyunumuz da maraqlı olsun. Mən yaxşı, day, sizlə oynamaq istəyirəm. Gəlin, siz, gəl. Necəsiz? Adınız nədir? Sərdar. Sərdar da, harada yaşayırsınız? Mingəçevirdə yaşayırsınız. Baxmışsınız oyunumuza? Baxmışım. Çətin deyil ki? Baxış sualına da hansı sualları verirsiniz? Hə, yox, çətindir. Nə çətindir? Nə olub da elələr olub, çətin olub. Elələri olub ki, çətin olub. Yox, nə mənə? Nə çətin olub sizin ki? Biri var, cavan qaçır, tez götürüb gəlir. Aha. Bir də var, nə bilin, belə də, dolu adam. Hə, da belə. O mənə də. Yaxşı, onda sizə elə sual verim ki, Yevlağa neçə saat edib gəlmək olar? Baxın, nə ilə? Ya, sizə hər kəsə verdiyim suallardan verəcəm. Əraziyə baxış keçirmişik. Verdiyim sualın cavabı bu ərazidə var. Yəni, 5 dəqiqə tapıb gətirmək mümkündür. Verdiyim sualın cavabı. Şərtləri istəyirəm deyim sizə, diqqətlə qulaq asın. Sizə verdiyim sualın cavabını bilsəz, adını demirsiz,
adını mən götürəndən sonra deyə bilərsiniz. Vermədim ki. Nəyə çətin oldu ki? Bir dənə lampadır. Düzgün gətirib cavabı. Cavab düzdürsə. Sərdar dayı, biraz aral deyənək zəhmət olmasa. Mən... İstəyirəm sizə 50 manat pul verim. Mən öpdüm, biz veririz. Mən sözsüz ki, bizim oyunumuzun əsas odur ki, qaydalara düzgün əməl etsin iştirakçımız. Siz düzgün əməl etdiyiniz görə və 2 dəqiqə, 8 saniyə bizə lazım olan lampanı gətirdiyinizə görə alqışlarla 50 manat sizindir. Təbrik edirik ki, xeyrə xəcdiyəsin inşallah. Çətin olmadı ki? Yox, yox. Qoşu da vardı. Jackpot getdi. Xoş gəlir siz yenə. Sağ olun, Sərdar bəy. Yəni, nə məsləhət görərdiniz? Gözəl oyundu, valla. Allah haqqı halal sizə, valla. Çox gözəl fikirləşib sizə. Maraqlı, sadə, rahat, asan. Kim saldı verdi də bunu? Pul verirsiniz də. Hə də. Elə belə pul verirsiniz. Elə belə pul. Bir dənə düzgün düşünüb, düzgün. Qaçdım gəldim, bax da. Sağ olun. Bir də təbrik edirsiniz, xeyrə xərcəsiniz inşallah. Baxım görüm, növbəti iştirakçı kimdən oynayaq? Seçək. Seçək. Bax, indi belə məqamda ən maraqlısı iştirakçı seçməkdir. Mən də indi nə istəyirəm? Bacardığım qədər iştirakçı seçmək istəyirəm. Siz oynamaq istəyirsiniz, dayı? Gəlin, zəhmət olmasa. Salam, eləkim. Adınız necə oldu? Hafiz. Hafiz, harada yaşayırsınız? Mingəçevirdə. Hansı tərəfdə? Yaxın yerdə. Yaxın yerdə. Laf yaxşı. Deməli, Hafiz, dayı. Oyunumuza baxmısınız? Bəli, bəli. Çətin deyil ki. Şərtləri demək mənim borcumdur. Tam sakitçilik. Sizə verdiyim sualın cavabını bilsəz, adını demirsiniz. 5 dəqiqə ərzində özünü tapıb gətirirsiniz. Öz cibinizdən pul verib ala bilmərsiniz. Yalnız və yalnız kimdənsə xahiş eləməlisiniz, o alsın, versin sizə. Siz də gətirin, verin mənə. Burada olan insanlar verdiyim sualın cavabını desələr, uduzursunuz. Baxın, səbəbini izah eləyirəm, nəyə görə demək olmaz. Gördünüz, bayaq iştirakçıya sarımsaq sualı verdim, getdi limon gətirdi. Ona görə kimsə burada sarımsaq desəydi, o gedib sarımsaq gətirəcəkdi. Ona görə adını demək qəti qadağandı. Hansı, nədən sual verim sizə? Ürəyiniz hansı nə istəyirsiniz? Mən ürəyim istədiyini gətirəm, deyəsiniz. Çərçə daxil edəm. Qapımız yüksək olsun, belə deyək. Onsuz bu ərazidə olmayan nə isə biz sual vermirik. Baxın, meyvədən sual verim, yeməkdən sual verim, əşyadan sual verim, dəmir-dümürdən sual verim. Nədən? Əşyadan. Əşyadan. Yaxşı. O nədir ki? Onu özünüz dediniz. Məsəl üçün hər hansısa bir şurupu açmaq lazımdır. Tam sakitlik. Belə tutacağı var, yəni belə normal da, normal, qalacadır belə, bu boyda olur, bu boyda olur. Onun figurnusu da deyirlər, var. Elə bil ki, şurup deyil bu. Onu belə qoyursan, başdan belə vurursan, açırsan. Bildiyiniz söhbət nədən gedir? Adını demək olmaz. Hafsı dayı, vaxtını sıfırladım. Sıfırdır. 5 dəqiqə vaxtınız var. 5 dəqiqə tap gətir. Bax, getdi. Bəli, yol verin, yol verin, yol verin. Bizə lazımdır ki, atbiorka gətirməli. Hansından olur olsun. Nə cür olur olsun, amma 5 dəqiqə gətirsin. 5 dəqiqə gətirsin. Salam, gələşir. Hoş gördük sizi. Hoş gördük. İçəri keçin.
Ben dağıtım buranı. Mertel ol, şimdi vaktin geldi. Buyur kardeş, buyur. Allah boşunuz. Hani? Değil alır gelir. Hardan alır. Kardeşe karşı yerini kardeş de alır. Orada duran adam. Öyle mi gelir? Değil mi gelir? Gözüreyim. Ha o gelir. Yol verin ben kaçım onda. Üstünü açtığımız Celi. Stop. Stop. Vaxtı saxladıq. Vaxtı saxladıq. Və siz adını mən götürəndən sonra deyə bilərsiniz. Nə cür əldə elədiniz? Zəhmət olmasa deyərdiniz. Yaxınlaşdım. Bir nəfər şəxsdən xahiş elədim. Aha. Başa saldım. O şəxs keçdi. Öz növbəsində götürdüm. Aha. Nə dediniz? Nə götürsün dediniz? Haqqında eşitdiyim. Aaa. O şəxs öz növbəsində başa düşdü. Mən... Görmək istəyirəm sizin gətirdiyinizi. Buyurun. Yaxşı, əziz sakinlər. Cavabı düz gətiribsən, gətirin. Düz gətirin. Aaa, düz gətirin. Götürdüm. Bəli, indi adını deyə bilərsiniz. Bəli, bəli. Çətin olmadı ki, gətirmək. Getdiniz bir... Neçə dəqiqə gəldiniz? Hələ bir dəyən vaxtımıza da baxım da. Aa, bax, çox gecikmişsiniz. Oradan. Bir dəqiqə 30 saniyə. Bir dəqiqə 30 saniyə. Başqa vaxtı 5 dəqiqə geyib gəlməz sizə ora. Bir dəqiqə 30 saniyə siz bizə lazım olan Atvörkanı gətirdiniz və sözsüz ki... Sən girini bizə yaxınlaşır. Sözsüz ki, bizdən... Alqışlarla 50 manat qazandınız. Təbrik edirik. Çətin olmadı ki. Çətin olmadı ki. Hər kəsə nə məsləhət görərdiniz? Oynasınlar, alqışlasınlar və iştirak etsinlər. Bəli, çətin olmur. 1 dəqiqə 30 saniyə 50 manat. Allah xoşunuz olsun. Xeyrə xərcləsin inşallah. Bax, belə əziz tamaşaçılar, gəldik biz Mingəçevirdə sakinlərə tap gətir dedik. 2 nəfər. Bizdən 50 manat qazandı, yəni ki 100 manat verdik. Bir atvorka və bir lampiya hər əsinə 50 manat. O biri iştirakçı kim idi? 50 manat. O yemişməyə getdi. Hə, getdi. Daha getdi. Adı nə idi? Sərdar. Sən onlara deyəcək ki, 15 dəqiqəyə onu aparıb, pullar gətirib verirsin. Ya, ya, elə şey yoxdur. Biz pulu vermişiksə, vəssalam, şəhəm olsun, halal xoşunuz olsun. Çünki siz əziyyət çəkdiniz. Oynadınız və qalib gəldiniz. Mən sonda Sirena Motors-a dərin təşəkkürümü bildirirəm. Yəni, siz gedib Park Bulvardan 50 manatlıq alış-veriş eləsəniz, orada kupon verirlər sizə bu yanvar ayının 25-də loteriya keçiriləcək və kiminsə qismətinə Sirena Motors tərəfindən Qac GS5 avtomobili hədiyə olunacaq. Yəni ki, həmin 50 manatlıq alış-veriş edirsən, kupon verirlər, ola bilər, bəxti və o çıxdı və sən bir maşın, bir avtomobil qazandın. Sizə də dəyərli Mingəçevir sakinləri təşəkkürümü bildirirəm. Sağ olun, var olun. Növbəti verişlərimizə görüşərik. Sağ olun. Gerek yok. Kamera da o yoksa otosu. Toto. Bu varsa alalım mangal. Mangal. Atacak mısınız diyor. Alın var şey var. Ne vaktan sarımsak yiyen adamın ağzı suya akır. Çek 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 çek. Çek. Selamünaleyküm. Hoş geldiniz. Hoş geldiniz. İçeri geçin. Bildirin.